inşallah. Hələ bilmirəm valla. Teşekkürler. Belki de ne bileyim. Sağ ol. Bakıdadır. Salam. Ha, barışmışıq. Sağ ol, sən necəsən? Ha, danışam. Salam sana. Rayonda. Ne bileyim, bəzi səbəblər var ona görə. Rayonda. Ne bileyim, qırtdım da. Yox, hələ getməmişəm. Salam, necəsən? Sağ ol, sən necəsən? Barışdım, hə, barışmışam. Çok sağ ol, sen de sağ ol. Peki, yo. Atan atır, atmayan atmır. Salam aleykum. Evet, sağ ol. Necəsiz? Sağ ol, siziniz de. Başlayacaqlar mən söz istəyirməyə. Gözlə görək. Ne varsan, ne edirsən hə də? Yox, hələ Niyə barışmışam. qorxursan? Salam ver. Niyə heç nə demirsən? Deyirəm, salam dana. Ne oldu? Deyəsən qudurdun. Bağırıram ki. Mənə səs gəlir. İşdəyəm ona görə. Oy. Niyə işləyirsən ha? Mağazadayım hə də. Oxuyuram da, həm tələbəyəm, universitet tələbəsiyəm. Həm də ki, mağazada işləyirəm.
Yetim uşağım, özümə baxıram. Nağarım bəs ədə. Qızdan yaman qorxdu, düzündür, neyləyib sənə? Cənab hansı qız? Səni deyir. Mənim əllərim, mənə niyə qorxsun ki? Kül qız başı var sənin. Bəs yaxşı sənin başına nə olsun? Söz söyməyəcəm. Çünki spama gedirəm. Düplən dayım arvadına oxşuyur. Düplək dayım arvadına oxşuyur. Kimi deyirsən hə? Adama oxşuyur. Çünki cırıqsan. Niyə? Ananla gedəndə yanımızda şahid olmusan? Olmaz ki. Anam lazım deyil. Ay xanım. Ay Mahir, ay dındır mağzınıza. Niyə belə danışır? Dəstin kökünün ağzına. Petuq peysər. Təzə tutmusan. Arzudan sonra arzu analıq edəmədi. Ay canım, mənim 18 yaşım var. Başa düşürsən? Analıq yəqin sən eləyirsən, içində qalıb. Sən biganə mən dəli divanəyəm. Əskər anası işi ilə məşğul oldu. Oluram. Yaxşıyıq, sağ ol. Sən necəsən? Yaxşılaşam. Sən də söz söyməyə çıxmısan? Gəlmişsən sən. Sənə nə lazım? Ayda canlı yayın bəzi uyarı gəldi üzəmə. Bəsdir Mən da, özüm da. şəhid atasıyam. Mən özüm şəhid atasıyam. Şəhid atasından tembolda. Niyə elə tərbiyəsiz sözlər yazırsınız ki? Bunlar niyə söyləyirlər? Nə bilim, evində işinə layiq olan sözlər gəlib burada danışılan 18. Ümumiyyətlə mat görür də. Ay Qaragöz, ay boynunu yerə soxum, ay səviyyəsiz, ay xala, sən işinlə məşğul ol. Uşaq-muşağa ilişəcək yaşın deyil axı sənin. Söymə. Şəhid Elşən, niyə söyüş yazım ki? Hamı spam yazsın. Ataz, yazıq. Ay yazıq. Əskərov, sənin evində beləsi var, belə də var. Mən niyə söz yazdım? Mən sizə nağarım. Bax, sakitcəni oturmuşam da, heç kim heç nə demirəm, heç nə eləmirəm. Bax, niyə eləyirsiniz? Bəzilərinizin uşağı yaşlıyam. Səni Mahir, ay Qaragöz, səni buradan şey eləməlidir, mənim ağzımı açdırma. Sən buradan getməlisən. Mən yox, hörmətsizlik eləmirəm mən. Ay səviyyəsiz, anandan, bacından xəbərin olmuyor. Buna görə dəstək gəlməyəcək. Get dərsini oxu, sənin burada nə üçün var? Oxuyuram. Ay da, şərəfdən danışsın, ay səviyyəsiz. Anamdan xəbərin yoxdur, gəlib burada yazı yazsan. Ged ananı güt. Ayrı, ananla atanın adını çəkmə də, bacının adını çəkmə. Aleyküm abi. Aleykümselam. Var mı yok arkadaş? Sağ ol, sağ ol. Bir sen kaka. Eşdirəm. Yani işlem sesi Bakıda iş var idi. Meyvəldə. Qaqa, yolum yoxdur gəlməyə. Gələrəm, saat gələrəm. Valla bir 5 manat pul tapsın. Gel orada gel bir laxadı. Günə 20-30 manat, 40 manat pul işləyəcəksin. Meyvəldə mühtəşimada işləsin pulunu zəhmət edeyim. Vallahi tapsam gələrəm, tapmasam yox. Yəni, nağarım.
Sən bu mod verməyə öyrənsən, mən mod ver, bu cırıqları atım mən səssizə. Flanavı gözümdə axtarsın. Yəni demək istəyirəm ki, gəlsin, işləsin, özləri sənkarlıqda ki, gəl. Gəl özləri. Telefonum yox. Gələrəm. Hələ Qaragöz işinlə məşğulda, atırsan sən dəstək at da. Boş-boş danışıb burada bambulluq eləmə, səviyyəsiz. Canım çıxıb söyüşsün ya. Gəlməli olsan problem yoxdur. Gəl Kənan müəllimə yaxınlaş. O da sənin işini qoşacaq. Kənan müəllim. Eləmirəm. Hayır, neçə gündür yığırsan sən Bakıya getməyə? Nə oldu? Düzəlmədi hər dəfə deyirsən. Söymürəm, heç çıxart. Söz soruşdu. Arkadaşım yığa bilməmişəm. 20 manat yığmadın? Ay səviyyəsiz, atsan atardım, ay şəxsiyyətsiz. Kəs səsini otur orada. Sən işləmək istəmirsən. Sənə neçə gündür pul atılırsan, gəlib çıxmırsan şəhərə. İndi atsam 20 manat durub gələsən şəhərə. A qardaşım deyirəm ki, Allahın vursun heç 1 manat atırlar. 1 manatdan hara gəlim mən? Ha, atsan gələrəm, ha. Canım. Hə, qulaq asıram. Deyirəm, Gəlməsən ya, necə? Gəlməsən, o mənim öz problemimdir. Amma Allahın dostu, mən ya iş axtarıram, işə görə mənə ehtiyacım var. Gəlməliyəm, məcburam. Ay mənim ekran kaydımı götürüb paylaşanlar. Özünüz bilərsiniz. Yəni polisə vermişəm, bir də verərəm. Az fərq edir mənim üçün. Başa düşdün? Ay səviyyəsiz. Ananın bacının mahnısıyla mənim səhifəmi niyə paylaşırsan? O sənin ananla bacının mahnısıdır axı. Verəcəm, narahat ağsaqqal gəldi. Göyündə özünə ağsaqqal deyirsən. Ay sənin boynunu yerə soxum. Boynunu yerə soxum sənin. Özünə hörmət elə. Hə, get elə, nə varsan, götürmə də deyil. Söyüşsün kayıt elədim. Görüm, sən də əsəblərimə toxuna. Bax, mən burada sakitcəni gəlmişəm. Elə, heç kimə söyüş söymürəm, heç nə eləmirəm, heç nə demirəm. Niyyət mənə söyüş söylürəm, mənə çatmır o. O söyüşündə sən sakit dur. Sən bir ki söyüş üstünə 3 il iş düşər. Ay sağ ol. Sən söyüşlə mənim səhifəmi paylaşmısansa, səl ondan da artıq düşür. Nə bilməyim. Nəysə. Narahat olmayın, xalam oğluna deyəcəm, hamısını sildirəcək. Əsgər anası, düzgün yer deyil, nə atdırırsan burada? Seymur, mənim xalam oğlu sənin bacın kimilərinə qoyur. Narahat olmasan. Vermələm əldən səni. Getdinə, mən də deyəcəm ki, şəhid atasına söyüş söyür. Mən şəhid atası buradadır, mən ha vaxt söyüş söydüm ona. Mən işimə söyüş söyməmişəm. Kayıt eləməsin. Of. 20 manat şey. Simalə,
Sənə elə eləyiblər, ay bu oyunu yerə soxum. Salam, sabahınız xeyir. Şey tatasını anasından söyüb, ay şey De tatasını... musiqini azaldardın da, Mahi. Ay, Danış da belə. Ay Əskərova, gözəl qız. İnan ki, sən yaşın azdır, bura çıxmağın düzgün deyil də. Bu elədiyin sözlərdir, təkrar. Bunlar sənin yaşına uyğun deyil. Qadın alaram, ay bacı, bir dəqiqə gözlə. Bax, Yaşına uyğun danışmırsan. Sənin bu canlıda işin Qulaq olmamalıdır. astım da, ay bacı, eşidirsən? Mən birinci universitet oxuyuram. İnanırsan, yorğun nətər gəlirəmsə, heç telefona mən əlim də dəymir də demək olar. Bu gün indi boş vaxtımdır. Mahir də ki, yəni tanıyıram da, başa düşdün? Bilirəm. Tanıyıram, Amma yuxarı- sənin yaşın azdır. Bax, yuxarı sənin çıxmışam. Mən şəklinlə burada paylaşdılar. Lazım idi bu sənə. Onu hamısını sildirəcəm. Sən narahat olma. Burada deyir ki, mən şəhid atasına söyüş söyməmişəm. Mən heç kimə söyüş söyməmişəm. Mən burada nə demirəm, Mahirə yardım atın, nə heç nə demirəm. Sadəcə qoşdum, mən də qoşuldum. Burada mənə niyə söyürlər? O mənə çatmır da. Çünki mən burada heç kimə söyüş söyməmirəm, hörmətsizlik eləmirəm. Mən yəni yeri gələn Mahirə deyirəm ki, pul yığmaqdansa işləməyə məsləhət. Başa düşürəm. Sən Mahirə başqa yerdə dəstək ol, şəxsi də dəstək. Amma sən bura çıxırsan, görsən altda necə sənə sözlər yazırlar. Bunu sən anan atam görsə, eşitsə, sənə də xoş olmaz. Mən sənə görə deyirəm. Mənim atam yoxdur. Mənim atam rəhmətə gedibdi. Mənim anam da ki bizə Allah rəhmət eləsin. Özüm bu dəqiqə işləyirəm də, özüm işləyib öz şirəmi də verirəm, özüm oxuyub. Başa düşürəm. İndi sən özün haqqında məlumat vermə də burada. İndi mən sənə sadəcə bir böyüyün olaraq deyirəm ki, aşağıdakı sözlərə söyüşlə reaksiya vermə. Onlar söyürlərsə sən çıxmalısan. Ümumiyyətlə sən bura qalxmamalısan. Yaşına uyğun deyil. 18 yaşın var sənin. Sən nə edirsən? Nəyə lazımdırsa? Mahirə dəstək vermək istəyirsən, şəxsi də ver. Məsələn, şəxsi də danış. Aşağıdakı sözlər sənə xoş olmaz axı. Mən sənə görə deyirəm. Yəni sən görürsən aşağıda nələr yazırlar. Düz deyirsən, bu. Mən səndən böyüyəm. 33 yaşım var mənim. Təcrübə cəhətdən mən səndən daha təcrübə. Səni təhqir eləmirəm, söymürəm, amma sənin burada çıxıb dəstək olmağın sənə mənfi cəhət. Aşağıda sənə söz deyir, sən də onlara pis cavab verirsən. Başa düşürsən, qarşılıqlı bir-birinizə anlamırsınız. Yazıblar, mən onlara nə qədər şeydə cavab da versəm, yəni ki, onlar mənə daha çox şey edirlər. Yer gələndə bir insan tanıdığı insanı niyə təhqir eləsin, niyə söz desin ki? Əskərova, sən ağın çıxartmışsan, sənin valideyninə deyəcəm, sənin əmr oğlanlara deyəcəm ki, Əskər anası söydün, təhqir elədi, bir də şəhər atasına. Əskərova, Mən şəhid anasına, Əskər anasına nə dedim? Yanıma niyə? Tələsməsən, bir əmin olun. O ağsaqqal bəy, onun Neysə, söhbət uzanır. Mən yəni belə baxıram ki, mən burada olmam nə qədər şey olur. Mən düşünürəm. Yox, Allah and olsun, ekran kaydı zada götürüblər. Yenə deyirəm, vecimə də deyir. Sadəcə mən tələbəyəm deyə o mənim universitetdə şey olacaq, problem olacaq. Ona görə çıxıram, gedim o videoları birini sildirim hamısını. Sonra gələcəm. Hayır, qız çıxmamasın. Ayda, Əskər anasına söyləyin. Əskər anası hanı? Kimə söymüşəm mən? Qoşma. Heç kimi qoşma. Heç kimi. Ayağım çıxmır Abbas. Bu cəmaatı niyə buraya qoy? Mənim heç nəyim deyil o, eşitdin mənim, nə sevgilimdir, nə bir şeyimdir. İzləyicidir, istək atdı, qəbul etdim, qoşdum. Mənim heç kimim, mənim sevgilim yoxdur, bir dənə sən idin, o da indi səndən bilmədim. Gənə kiminsə tırqasına getdin, ay Arzu, gənə kiminsə tırqasına getdin, gənə.
İstəyat bir dənə, istəyat qoşum səni. İstəyat da, istəyat qoşum sözümü deyim. İstəyat mənə. Qoşul da, qoşul sözümü deyim. Qoşul istəyat qoşum səni. Qoşul sözümü deyim. Qoşulmusan, qoşulum özümdür. Ha, orada da demək ki, kimisə qoşanda demək ki, sevgilindir. Yaxşı eləyir, Hüseyin. Az tanıya oğlun yaşdadır, zor eləyir. Nə, hanı, nə, dünən kimma dəstək olub? Kimma dəstək olub, az? Dünən hansı kayıtlar varsa xacinim, göstər kayıtlar atma. Görüm hansı adam dünən ma dəstək olub? Bir manatı deyirsə, bir manatı deyirsə. Hə, gəl atarsan, WhatsApp-a gir, atma. WhatsApp-a gir. Bacıvı da sikim, arvadımı da sikim, qızımı da sikim, peysər. İcdallah. Məmiş, Allah hamd olsun səni taparam. Mən bir səndən ağrıram. Anam gəlir Əsgərova elçi. Mənə heç kim elçi gəlmir. Mən heç kim elçi getmirəm. Az Əsgərov kimdir? Əsgərov qızdır, uşaqdır. Neyinirəm mən onu? Xəstə səni, Allah hamd olsun. Mənə heç pisa qızlar lazımdır. Mənə heç, ümumiyyətcə mənə qız lazımdır. Mənim direktim 99+'da heç birinə cavab vermirəm. Yo, getməmişəm. Arzu nədir ki? Arzu nədirsə, nə döyülsə mənə qəbul. Sonra sözüm var. Mənə qəbul. Əsəbidir də, əsəbi olanlar hamı ilə əsəbi olsun, ilə ayrılsın. Daha da mən sevinməliyəm ki, o mənim hamıya qısqanır. O qısqansın deyim.
Çıxdım bloklayıram. Sırf blokla. Dedin nə var dedim. Dedim manat yoxdur. Gəlməyəcək. Sevdim oğlum. Bax da, gəlməyəcək qardaş. Hadi gəlməyəcək. Gəlməyəcək. Anladım. Gəlməli gəlsən mən bir mat verəcəm. Gəlməyəcək. Sağ ol Sultan. Gəlməyib baxa bir manat. Gəlib ki bir manat bəyənəm də sonra. Gözləyirəm adı. Mən atmışım. Kamal gəlməyib. Gülməlidir bir dənə. Bir qəpik gəldi, bir qəpik. Bir qəpik gəldi Allah haqqı. O gəldi. Bir qəpik gəldi. Mahir, doğrudan sən nə istəyirsən, işləmək istəyirsən? Bilirsən sənə insanlar niyə dəstək olmur? Sənin səmimiyyətinə inanmırlar sadəcə. Yoxsa 20 manat nədir ki insanlar üçün? İnan doğrudan atarlar çoxdan. Sadəcə sənin səmimiyyətinə inanmırlar ki, sən doğrudan işləmək istəyirsən. Çox səmimiyyətsizsən. Heç nəyə görə burada pul lazımdır. Bir dənə çatımı xarabaxanaya su.
Amma bayaq bir oğlan qoşuldu, sənə iş haqqında məlumat verdi. Sən heç oralı olmadın, yəni. Sadəcə insanlar səni niyə söyür? Çünki səmimiyyətsiz görünürsən qırağıdan. Yoxsa 20 manat nə deyir? Burada elə oğlanlar, elə xanımlar, elə bacılar, qardaşlar var ki, Allah hamd olsun, sənə onun 20 qatını atarlar. Hətta mən görmüşəm, ha, eləyirlər də. Sadəcə çox səmimiyyətsiz gəlirsən. Bilirsən necə gəlirsən? Elə insanlar elə düşünür ki, bəlkə yanılıram, üzürlüsən, haqqıma girmək istəmirəm. Yəni elə düşünürlər ki, sən bu pulu alıb başqa şey üçün xərcləyəcəksən. Yəni insanlar elə başa düşür. Bir də buradan Arzuya səslənirəm ki, ay Arzu, axı sən ayrılmışdın bu Mahirdən. Bu Mahiri niyə qısqanırsan ki? Özün ayrıldın axı. İnşallah Allah sənə yolunu açıq eləsin. Başqa sözüm yoxdur. Yaxşı olar inşallah. Sağ ol. Salam əleykum. Bax, bu xanım düz deyir. Bayaqçı bəy sizə dedi ki, əgər işə gəlmək istəyirsinizsə, bir dəqiqə gözləyin. Sözümü deyib düşürəm, deyən söyməyəcəm. Mən o qədər də ədəbsiz xanım deyiləm. Bax, sənə dedi ki, 20 manat atıram, gələsən. Sən də qatilin dedin ki, o problem özümündür. Yəni, at, gəlsəm də özüm bilərəm, gəlməsəm də özüm bilərəm. Sən elə dedin, o bəy dedi ki, hə, bu, misal, 20 manat atacam, içkiyə verib oturacaq orada. Sən dedin, o problem mənimdir, gəlsəm də özüm bilərəm, o nədir söz? Dedin ki, hə, qaqa, at, mənim işə ehtiyacım var, gələrəm, problem yoxdur. Xalq dedi da sənə, dedi 20 manat ataram, problem yoxdur, gəl filan kəsin yanına yaxınlaş. Sən dedin ki, sən danışa bilmirsən, sən qatilin dedin ki, şeydir, gəlsən o problem özümüdür. O nə deməkdir ki, o problem özümüdür? Yəni, sən 20 manatı gəlsəm də özüm bilərəm, gəlməsəm də. Yəni, o da atmadı da, düz deyir. Bax, bu xanım düz deyir. Burada gör nə qədər adam var, 300... Sıxı canlıdan, ağıl birən çıxımsan burada, gicdirlaq qızı gicdirlaq. Ağzımda deyirəm ki, mən o işlə işləyəm, mən başqa iş tapmışam özümə, ona görə istəyirəm dəstəyə. Hələ deyir, elə mənə qəzal oxuyur, oturub burada dastan deyirəm ha. Atırsan at, atmırsan atma. Sən kim deyil? Mənim çəkdiyim əziyyəti sən görürsən, dəli olarsan. Zındır mənim bəlkə. Salam, salam. Salam vətən, salam. Kardeş ne işlemirsen ha peyser. Sikim var yok. Sikim ölür. Sikim. Peyser sən arva, ərin kim ölübün ağzın sənin? Qəhbənin doğduğu. Kim mənə söyüş yazır, kimliyindən asım, hamısının evində oturum, yatın çıxım, heç zət demirəm. Və bir sikiyim bıraxım. Gör söz söyməklə sən özünü bomba oğlan hiss edirsən, hə? Ha? Cırıq.
Xahiş edirəm, hamıdan dəstək olsun. Bəli. Bu şeyin qoşuya bu hardan girdi bura qoşular? Gəl bunu çıxar. Arzu, sən də nöqtə atırsan? Sən modeliyəm onu. Yəni sənin on blokatın səndə var. Al. Al. Dəstəyə görə qoymuşam.
Yox, gəlməmişəm. Bəli, təşəkkürlər. Cəmal, nə gülürsən? Sağ ol. Gəlməyib. Atan gəlməyib. Salam Qazi. Salam Qazi.
Solan qızı arzu sikim. Sən ana sikim. Bəli. Sizə yaxşı sonra. Sonanına